Hər birinizi xoş gördük yeni gündə dəyərli izləyicilər. Sizlərə Xırdalan şəhərinin mərkəzi yoluna yaxın bir ərazisində şəxsi özünə məxsus tikili gözəl bir iki otaqlı həyət ev təqdim eləyirəm. Evimiz gördüyünüz kimi yerdən kifayət qədər kürsülüdür. Bir daha təqdim eləyirəm sizlərə, şəxsi tikilidir. Belə bir gözəl geniş həyətimiz var. Həyətinə maşın girmir, amma normal qaydada genişdir. Rahatlıqla stol qoyub əyləşmək mümkündür. Qazı su işığı daimidir, mərkəzi kanalizasiya sistemi. Dəyərli dostlar, satışda əmlaklarınız varsa bizə müraciət eləyə bilərsiniz. Satışını tez bir zamanda köməklik göstərə bilərik. Görürsüz, belə bir gözəl, səliqəli bir həyətimizdir. Çöl fasadımızı da təqdim edirəm sizlərə. Xırdalan şəhərində mərkəzi yoldan cəmi 150 metr məsafədən azdır. Çox gözəl bir ərazidə yerləşir. Məktəbin tam yaxınlığındadır. Qazı su işığı daimidir, mərkəzi kanalizasiya sistemi. Daxil olarkən bizi belə bir koridor sistemi qarşılayır. Yer kirəmə qranit olan hissələr istipoldur. Ümumi sanuzelimizdir. Baxın, burada belə bir gözəl açıq bir alanda kifayət qədər böyük ölçüsü olan mətbəximizdir. Yeri qranitdir. Görürsünüz, belə bir səliqəli bir mətbəx alanımızdır. Döşəməsi taxtadır. Həqiqətən də evimiz kifayət qədər otaqlarımız da geniş və səliqəlidir. Burada yerləşir böyük olan qonaq otağımız. Pəncərələrin dəmir barmağına kimi quraşdırılıb. Bir daha təqdim eləyirəm sizlərə. Şəxsi özünə məxsus tikilidir. Normal qaydadadır. İbrahim, zəhmət olmasa bir dənə get o tərəfə. Keç bu üzə, sən düşmə. Görürsünüz neçə genişdir. Çox gözəl genişliyi var. Qiyməti də həqiqətən də çox gözəl bir qiymətdir. Satış çıxıb əmlakımız 48 min manata. Real alıcı ilə qiymətində danışıq yeri var. 48 min manata satışa çıxıb dəyərli izləyicilər. Burada yerləşir gözəl, geniş yataq otağımız. Həqiqətən də bu ev bugünkü gündə çox gözəl bir qiymətə satışa çıxıb. Real alıcı ilə qiymətində danışıq yeri var. Yataq otağımızdır. Tam ideal təmirlidir. Hazır al, köç, yaşa həyət evidir. Gəlin gedək sanuzelimizi də təqdim eləyim sizə. Burada ümumi sanitar qovşağımızda. Bax, belə bir ümumi sanuzelimiz var. Gəlin videonun sonunda həyət hissəsini sizə bir daha təqdim eləyim. Dəyərli izləyicilərimiz, satış qiyməti 48 min manatdır. Real alıcı ilə qiymətində danışıq yeri var. Gördünüz, belə bir səliqəli həyətimiz idi. Diqqətinizə görə sağ olun.